bizim məşğələmizdə qonaqlarımız da iştirak edir. Bizim müəllimlərimiz, müdürəmiz. Gəlin onları da salamlayaq. Salam, hoş gəlmişsiniz. Əyləşin uşaqlar. Uşaqlar, bu günlərin kimdir? Ay necəsidir? İrəli dur de görür müzü? Ay necəsidir? Əlbəttə ki, ola. Sən bu günlərin bizim məşğələmizdə iştirak et. Sən hərflərdən az çox öyrənəcəksən və əlindəki kağızı da oxuya biləcəksən. Buyur, heç əyir. Diqqət etdik. Kim deyər uşaqlar? Burada nədən söhbət getdi? Müəllimdən və uşaqdan. Uşaqlar, bax, niyə görə? Oxuya bilməyəndə, bir verdi sizə, uşaq kimin yanına getdi? Müəllimin yanına getdi. Görürsünüz, nə həkimin, nə mühəndisin, nə bərbəri yanına getmədi. Kimin yanına getdi? Müəllimin yanına getdi. Deməli, bizə yazmağı, oxumağı öyrədən müəllimdir. Düzdür uşaqlar.
Ayxan, nə yazdın sən bura? Müəllim. Müəllim. Ayxan, burada neçə sayıq, neçə samit var? 4 sayıq. 4 samit. 3. 3 sayıq. Getmə. Sən bizə de görüm, samit, sayıq nəyə deyilir? Ağız başında heç bir maniyaya sənir. Bəs samitlər nəyə deyilir? Ağız başında maniyaya sənir. Afərin, geç əyləş. Uşaqlar, bu hansı sözdür? Müəllim. Uşaqlar, gəlin müəllim sözünü heycə ayıraq. Ayıraq müəllim. Uşaqlar, necə heycə oldu? Üç heycə oldu. Hamı üçü göstərsin mənə. Afərin, afərin. Uşaqlar, deyin görüm, niyə üç heycə oldu? Kim deyə? Fatih, niyə üç heycə oldu? Yox, sözdə. Sözdə necə sayıq? Sözdə necə sayıq səs varsa o qədər də heycan var. Bəli, burada neçə dənə sayıq səs var? Üç sayıq səs var deyənə neçə dənə heycan oldu? Üç heycan oldu. Düzdür, əyləş. Bəs yaxşı, heycan nə deyilir? Dedik, üç dənə heycan var. Heycan nə deyilir, Aydan? Bəli, uşaqlar, sözün asanlıqla bölünən hissəsinə heyca deyilir. Uşaqlar, burada neçə sayıq, neçə samit var? Kim deyə? Deyə ağa. 22 samit. Yox, əlifbada yox. Müəllim sözündə neçə sayıq, neçə samit var? Neçə sayıq var? Samit var. 4 samit var. Neçə sayıq var? 3 sayıq var. Uşaqlar, samitlə sayıqı biz burada nədən ayırdıq? Həm də nəyə görə ayırdıq? Rənglərinə görə, düzdür. Əli, sayıqlar hansı rəngdə qeyd olunub? Sayıqlar hansı rəngdə qeyd olunub? Qırmızı rəngdə. Bəs samitlər? Göy rəngdə, bəli. Uşaqlar, gəlin indi müəllim sözünü cümlədə işlədək. Uşaqlar, gəlin bir cümlə götürək və bunu yazaq. Məsələn, götürək, müəllim dərs öyrədi. Müəllim dərs öyrədi. Uşaqlar, kim deyər? Bu sadə cümlədir, yoxsa mürəkkəb cümlədir? Mürəkkəb cümlədir. Niyə? İradə, niyə mürəkkəb cümlədir? Burada neçə dənə söz var, uşaqlar? Burada neçə söz var? Bəli, üç dənə söz var. Ona görə də bu necə cümlədir? Mürəkkəb cümlədir. Uşaqlar, bir də sadə cümlələr olur, düzdür. Sadə cümlələr hansı cümlələrə deyirik? Bir dənə sözdən ibarət olan cümlələrə sadə cümlələr deyirik. Kim misal göstərə bilər bizə? De görüm. Salam. Məsələn, salam sözü. Salam. Sonra hansını deyə bilərsiniz? Sağ ol, afərin. Xoş gəlmisiniz. Bunlar hamısı sadə cümlələr. Uşaqlar, kim deyər? Cümlə nəyə deyilir? Kim deyər? Aydan, deyə bilərsən, cümlə nəyə deyilir? Ayağa dur, deyil. Aferin, cümlə bitmiş fikri bildirir. Uşaqlar, dedik ki, burada neçə dənə söz var? Üç dənə söz var. Gəlin ayrı-ayrılıqda bu sözləri heycə ayıra. Ayıra, uşaqlar. Müəllim. Neçə heycə oldu? Üç dənə. Ona görə ki, Fatih, niyə görə? Üç sayıq var. Bəli, üç sayıq var. Uşaqlar, bu hansı sözdür? Dərs sözü. Dərs sözün heycə ayırın, baxın. Dərs. Neçədə də heycə? Bir. Bir, niyə?
görə? Çünki bir dənə sait səs var. Hansıdır burada bir dənə? Ə, düzdür, sait səs ədir. Öyrədir sözündə heciyarə axşallar. Öyrədir. Neçə heci oldu? Üç, aferin. Aferin. Üç niyə görə oldu? Ona görə ki, üç sait səs var. Aferin uşaqlar. Aferin, əyləş. Dey görək, İrayədə. Hamımızın gəlində yuva qurdu məlim. Qadalıqdan qorudu, anan oldu məlim. Vətənin çeşində sahib qurdu. Ayhan, dur, dey görək. Aferin, aferin, aferin. Həsən, dur, de görək. Müəllimin gələni iş görməyə tələsi bina axtara kimi səfirlər üstə gəlir. Aferin. Uşaqlar, biz burada müəllim sözündən danışdıq. Və siz demədiniz ki, müəllim sözündə mın hərfi harada işlənir? Əvvəldə. Axırda, aferin, əvvəldə axırda. Uşaqlar, baxın, bu günləri mın hərfi bizə qonaq da gəlir. Ətrafına da hərfləri yığıb gəlib ki, sizə bu hərfindən sonra gələn hərfləri də öyrətsin. Uşaqlar, kim deyək, mın hərfi nəyə bənziyir? Mın hərfi nəyə bənziyir? Aha, baxın, uşaqlar, bizdə burada üç bucaq da var. Üç bucaq nədir uşaqlar? Həndəsi? Həndəsi figur. Bəli, həndəsi figurdur. Bəs kimdir uşaqlar? Burada bu üç bucaq hansı rəngdədir? Yaşıl. Yaşıl rəngdədir. Uşaqlar, yaşıl rəngin mənası nədir? İslamın rəmzidir. Rəmzidir. Aferin, İslamın rəmzidir. Uşaqlar, indi gəlin başqa sözlər deyək. Burada mın hərfi həm əvvəldə, həm axırda, həm də ortada işlənsin. Kim deyək uşaqlar? Bu nədir? Qələm. Qələm. Qələm sözündə harada işlənir? Q. Q hərfi ilə başlayır, düzdür. Biz niyə qələm sözünü dedik? Uşaqlar, kim deyək? Ona görə ki, mın hərfi qələm sözündə harada işlənir? Axırda. Axırda. Aferin, aferin uşaqlar. Görürsünüz, müəllim sözündə həm əvvəldə, həm sonra ki, misal çəkər mın hərfi ayıq. Uşaqlar, bu nədir? Market. Market hansı hərf ilə başlayır? Mu hərfi ilə başlayır. Sonra nə misal çəkə bilərik? Armud. Alma. Burada armud sözündə harda işlənir? Ortada. Aferin, ortada İlham. Aferin. Bəs alma sözündə? Yox. Alma, ortada. Aferin, Arxan. Aferin, ortada işlənir. Uşaqlar, əyləşək, keçək. Yorulumuz çıxdı. Bəli.
çevrilək stollarında tərək. Marallar qrupu, sizin qrupun lideri kimdir? İradə. İradə. Metro qrupunun lideri kimdir? Sərdar. Sərdar. Maşın qrupunun lideri kimdir? Fatih. Bəs meymunlar qrupunun? Ağaşam. Ağaşam. Afərin. Uşaqlar, liderlərimizi seçdik. Yavaş-yavaş başlayırıq işlərimizi görməyə. Maşınlar qrupu, siz verilən hərflərdən müəllim sözünü düzəldəcəksiniz. İkinci qrupumuz maralları Said və Samitlərə ayıracaq. Müəllimə. Üçüncü qrupumuz dəmir lövhə üzərində M hərfi yazacaqsınız uşaqlar. Dördüncü qrupumuz isə ağ listə. Metronun znakı nədir uşaqlar? Metronun işarəsi nədir? M hərfidir, düzdür. İndi biz ora M hərfini yapışdıracağıq. Uşaqlar, M hərfini yapışdırmaq üçün nə etmək lazımdır? İlk kliyələmək lazımdır. 2-3 bucaq yapışdırırıq. Bəndə! 2-3 bucaq, uşaqlar. 2-3 bucaq yapışdırırıq. Bir-birinə bənd edirik. Başladıq işləməyə. Baxın, arasını kliyə giyirik. Kliyələdən.
Açması. Aferin kızım, eyleş. Metro grubu, belki metro hakkında bir şey diyesen bize. Dur de göre. Aha, de. Aç. Bak, bizim Bakı metrosu bir yıl şehirdi. Berk vurup ışıkları helal bizki şehirdi. Aferin, aferin, aferin. İndi ondan sonra açıl başlıyor. Ha, aferin uşaqlar. İndi marallar qrupu. Biz tərpətmir, heç kim əl vurmadı. Mən göstərim ki, uşaqlarımız necə işləyir. Bu testdir. Baxın uşaqlar. M. A. Yəni görək, saytımız düşdü. M. M nədir uşaqlar? Samit. Samit nə rəngdir? Göy rəngdə. A. Saitdir. A hərfi qırmızıdır. R. Mavidir. Nədir? Mavi. Samitdir. A. A. Saitdir. Qırmızıdır. L hərfi? L hərfi göydür. Göydür. Ona görə də Samitdir. Aferin uşaqlar. Aferin. Hamınız düzgün işləmişsiniz. Uşaqlar, marallar qrupunu alqışlayaq. Aferin, aferin. Uşaqlar, indi gəlin. Maşınlar qrupuna baxaq. Baxın uşaqlar. Müəllim sözünü hər bir uşaq hərflərlə düzgün yazmışdır. Ona görə gəlin onları da alqışlayaq. Aferin. Metrolar qrupu. Sizin əl işlərinizə baxaq. Bəlkə siz bizə göstərəsiniz lövhədə öz işlərinizi. Gəlin göstərək, gəlin. Vahid, gətir öz əl işini. Gətir. İşini götür, gəl. Uşaqlar baxın. Durun siz də gətirin. Bu Sərdarın işidir. Bu Ramazanın işidir. Aferin. Bu da İlhamın işidir. Aferin. Uşaqlar, biz metro stansiyalarını tapmaq üçün uzaqdan hansı hərfi axtarırıq? M hərfini axtarırıq. Düzdür. Siz bu günləri metronun işarəsini qurdunuz. Aferin sizə. Uşaqlar, gəlin baxaq görək. Burada hansı rənglər alındı? Rəngləri bir... Aferin. Bayrağımızın rəngləri alındı. Bayrağımızın rəngləri alındı. Qırmızı, aferin. Göy, qırmızı, yaşıl. Şimdi uşaqlar görək.
rəmzidir. Aferin uşaqlar. Meymunlar qrupu, siz də öz işinizi göstərin. Qaldırın, baxaq. Aferin, aferin, aferin uşaqlar. Baxın, onlar da rəngli rezinlərlə bu hərfi yazıblar. Uşaqlar, özümüzə alışıyaq. Bütün qruplara aferin. Çox özəl istədiniz, aferin sizə. Uşaqlar, gəlin balaca bir oyun oynayaq. Uşaqlar, biz M hərfi haqqında çox geniş danışdıq, düzdür. Marallar qrupu, uşaqlar, marallar qrupundan danışdıq, tapmaca dedik. Və siz biz demədik ki, maral ev heyvanı yoxsa vəhşi heyvandır. Vəhşi heyvandır. Baxın, uşaqlar, burada da vəhşi heyvanların içərisində maralı görmək olar. Bəs yaxşı, kim deyər vəhşi heyvanlarla ev heyvanlarının fərqi nədir? Deyirik biz maral M hərfi ilə başlayıb və vəhşi heyvandır. Niyə? Çünki o çöldə yaşayır. Meşədə yaşayır, afər. Uşaqlar, ev heyvanları ilə çöl heyvanlarının fərqi nədir? Həsən, ev heyvanı ilə çöl heyvanının, meşə heyvanının, vəhşi heyvanının fərqi var? Ev heyvanlarına kimlər qulluq edir uşaqlar? İnsanlar! Bəli, insanlar qulluq edir. Marala kimsə qulluq edir? Bəli, uşaqlar, bunların fərqi ondadır. Aha, bunun fərqi bundadır. Uşaqlar, gəlin bir də bir balaca oyun oynayaq və artıq yorulğumuzu çıxardaq. Uşaqlar, gəlin belə bir fikirləşək. Fikirləşib görək, hansı heyvanlar hansı səsləri çıxardı. Amma bir şərtimiz var. Çıxardılan səslər hamısı M hərfi ilə başlanmalıdır. Uşaqlar, pişik hansı səsi çıxardı? Miyav. Hansı hərfi ilə başlayır? M hərfi ilə başlayır. Bəs yaxşı kim deyək, quzu hansı səsi çıxardı? M hərfinə, M və orada əl də var, düz deyirsən, arxan M, əl, ki, hərfin birləşməsində. Uşaqlar, ki, hərfin birləşməsindən nə əmələ gəlir? Heyecan. Heyecanlar birləşir, nə əmələ gətirir? Söz. Söz. Sözlər birləşir, nə əmələ gətirir? Cümlə düzəlir. Cümlədən nə əmələ gəlir? Mətin. Aferin. Uşaqlar, bəs kim deyər, inək hansı səsi çıxardı? Uşaqlar, bəs yaxşı deyin görüm, bu çıxartdığımız səs hansı hərflə başlayır? M hərfi ilə başlayır. Afərin. Uşaqlar, bugünkü, indi bundan yatıb durandan sonra yenə məşələrimizin davamında oyunumuzu davam edərik. Bugün yorulmuşsunuz, çox sağ olun, sizə təşəkkür edirəm. Bugündən bizim məşğələmizdə də iştirak edən müəllimlərə və digər xanımlara təşəkkürümü bildirirəm. Uşaqlar, siz də çox sağ olun, çox qəşəng iştirak edərdiniz. Afərin, özünüzü alqışlayaq.